Deməli iPhone 15 Pro Max-da belə bir qəribə hal var. Batareyka sağlığı 99%-dir. Devr sayı isə 138-dir. Müştərinin dediyinə görə demək olar ki, zaryadka saxlamıram. Əslində normalda bir gün tam rahat zaryadka saxlamalıdır. Ona görə də Dejinin artırılmış olan və bildirişsiz olan 4770 amperajlı batareykasından istifadə edəcəyik və istifadə etdiyimiz bütün Deji firmasının batareykalarına 6 ay rəsmi zəmanət veririk və keçək nəticəyə. iPhone 15 Pro Max modelinin batareyka dəyişimi artıq yekunlaşdı. Bildirişsiz və artırılmış batareyka quraşdırıldı və gördüyünüz kimi heç bir bildiriş yoxdur. Pil sağlığı 100% göstərir və devr sayı sıfırlandı. Orijinalda olduğu kimi pil sağlığı zamanla düşəcək. Ayarlarda isə parçalar və servis keçmişinə baxdıqda batareyka təsdiqlənir və ikinci əl kimi göstərir. Normal istifadədə minimum bir gün zaryadka saxlamalıdır və müştərimizə xeyirli olsun. Telefonunuzun batareyka dəyişiminə ehtiyacı varsa servisimizə müraciət edə bilərsiniz. Bu isə köhnə daşıdır.